Şamaxıda müasir Azərbaycan dövlətinin memarı və qurucusu, xalqımızın ümumili lideri Heydər Əliyevin vəfatının 20-ci il dönümü ilə bağlı anım tədbiri keçirilib. Şamaxı rayon icra hakimiyyətinin başçısı Tahir Məmmədov, rayonun hüquq mühafizə orqanları, idarə müəssisə rəhbərləri və kollektivi, həmçinin rayon ictimaiyyətinin nümayəndələri Heydər Əliyev adına parkda Ulu Öndərin abidəsi önünə gül dəstələri düzüb onun əziz xatirəsini ehtiramla yad ediblər. Rayon mədəniyyət mərkəzində təşkil olunmuş tədbirdə ümumili liderin əziz xatirəsi bir dəqiqə sükutla yad edilib. Sonra ümumilli lider Heydər Əliyevin həyat və fəaliyyətinə həsr edilmiş film nümayiş olunub. Azərbaycan xalqının ümumilli lideri Heydər Əliyevin xatirəsi Ağsu və Qəbələdə də dərin ehtiramla yad edilib. Abidəsi önünə gül dəstələri düzülüb, ruhuna dərin ehtiram ifadə olunub. İlham Əhmədov, Talih İbrahimov, Fatma Zahidqızı, APA TV.